Star Life'da bu hafta. Geçelim. Ne hissedin ama bu kez. Rafael Ağayev kariyerasına son mu koyuyor? Yəqin ki onda son koyarım. Ayakkabımı giyə bilərəm ama mən attığım atımı ata bilməz. Ki mənim də sevdiyim var. Nabranda yaşayır. Kişilərə etibar yoxdur. Özvə qiymət verməyi bacar, ondan sonra keçərsən mənə. Mənim burnum qırıqdır, iki dəfə əməliyyat olmuşam. Mən birdən bir eşidəndə ki, atam ağır xəstədir və əlbəttə ki, mən ondan gizlətdim. İkinci elə bir konsert olmayacaq. Özümü o aləmdə görmürəm. Buna sirkimiz neçə ildir saxlayırdı, amma. Sağ olun, Starlar, sizi sevirəm, çox sağ olun.